Salam dəyərli tələbələr, mən Ləman Babayeva sizi Kainat Tədris Mərkəzi adından salamlayıram. Bugünkü videomuzda biz sizinlə 1 noyabr 2020-ci il tarixində Tədris Mərkəzimiz tərəfindən təşkil olunmuş onlayn sınav imtihanının ingilis sinifənin üzrə izahı ilə tanış olacağıq. Başlayaq 76-cı sualdan. Choose a correct variant. Doğru variant seçməliyik. I had luggage. Luggage bilirik ki, yük mənasını verir və sayılmayan simdir. Buna görə də biz B və C variantını atırıq. Çünki a few sayılan simlərlə istifadə olunur. Özlərindən sonra sayılan cəmsim tələb edirlər. Y variantındakı a lot zərfdir. Hərəkətin miqdarını göstərir. Hərəkət təyin edir. İsmi təyin edə bilmir. Ona görə onu da atırıq. Əlimizdə qaldı A və D variantı. Little və much hər ikisi sayılmayan simlərlə istifadə olunur. Little az, much isə çox deməkdir. İndi isə biz cümləmizi doğru tərcümə etməliyik ki, bizə hansı variantın lazım olduğunu müəyyənləşdirə bilək. Gəlin cümləmizin ikinci hissəsini nəzər salaq. So, I was able to carry it without anybody's aid. Beləliklə və yaxud da buna görə də mən onu heç kimin köməyi olmadan daşıya bildim. Adamın yükü çox olarsa, beləliklə mən onu heç kimin köməyi olmadan daşıya bildim deməz. Məntiqi cəhətdən bu cümlənin tərcüməsi uyğun gəlmir. Ona görə də bizim cavabımız olacaq A variantı. I had little luggage, so I was able to carry it without anybody's aid. Mənim az yüküm var idi. Buna görə də beləliklə mən onu heç kimin köməyi olmadan daşıya bildim. Cavabımız olur A variantı. Keçək 77-ci testə. Choose a compound nouns. Mürəkkəb isimləri seçməliyik. Mürəkkəb isimlər bilirik ki, iki və daha çox sözün birləşməsindən yaranır. Friendship. Friend sözünün və ship şəkilçisinin birləşməsindən yaranıb dostluq deməkdir. Scholarship. Scholar sözünün və ship şəkilçisinin birləşməsindən yaranıb təqaüd deməkdir. Spaceship, space və ship sözlərinin birləşməsindən yaranıb kosmik gəmi deməkdir. Bunu gördüm, mürəkkəb sözdür, çünki iki sözün birləşməsindən yaranıb. Shipbuilding, gəmi qayırma deməkdir. Ship və building sözlərinin birləşməsindən yaranıb. Bunu gördüm, mürəkkəb isimdir. Relationship, relation sözünün və ship şəkilçisinin birləşməsindən yaranıb. Münasibət, əlaqə deməkdir, düzəltmə isimdir. Demək ki, ship həm şəkilçi kimi var, həm də söz kimi mövcuddur. Söz kimi gəmi mənasını verir. Kök və şəkilçidən ibarət olan sözlər düzəltmə sözlərdir. Buna görə də friendship, scholarship, relationship cavab ola bilməz. Bizə qalır 3 və 4. Spaceship, kosmik gəmi, shipbuilding, gəmi qayırma cavabımız olur B variantı. Çünki bizə mürəkkəb isimlər lazım idi. İndi isə keçək 78-ci testə. Choose a correct pronoun. Doğru əvəzliyi seçməliyik. Əmr cümləsidir. Let sözü ilə başlayır. Bilirik ki, əmr cümləri fe'l ilə başlayır. Fe'ldən sonra biz şəxs əvəzliklərinin adlıq formasını istifadə edə bilmirik. Buna görə də she və he A və B variantını atırıq. Y variantındakı our yəlik əvəzliyidir. Özü də isimli yəlik əvəzliyidir. Özündən sonra isim tələb edir. Burada isə nöqtələrdən sonra isim yox, məsdər gəlib. Demək ki, Y variantı da cavab ola bilməz. Əlimizdə qalır C və D variantı. Him ona onun mənasını verən kişi cinsi üçün istifadə olunan obyekt əvəzliyidir. Her isə ona onun mənasını verən qadın cinsi üçün istifadə olunan obyekt əvəzliyidir. Eyni zamanda yəlik əvəzliyi kimi də eyni cür istifadə olunur isimli yəlik əvəzliyi kimi də. İndi baxaq görək cümləmizə him yoxsa her uyğun gələcək. Yenə ikinci cümlə bizim köməyimizə çatacaq. She's really ill. O həqiqətən xəstədir. She bilirik ki, qadın cinsini ifadə etmək üçün istifadə olunur. Dir icazə ver, o evdə qalsın, o həqiqətən xəstədir. İkinci cümləmizdə şey olduğuna görə demək ki, birinci cümləmizdə də bizə qadın cinsini ifadə edən obyekt əvəzliyi her lazımdır. Cavabımız olur D variantı. Keçək 79-cu testə. Choose the wrong sentences. Bizdən yanlış cümlələr seçməyimizi istəyir. Baxaq, Ali and Anar's mother is in the room. Ali və Anar'ın anası otaqdadır. Bilirik ki, iki qardaşın, bacı qardaşın ortaq bir şeyindən, ortaq bir kəsdən danışanda biz yəlik hal şəkilçisini sonuncu şəxsə əlavə edirik. Burada isə Əli və Anar yəqin ki, qardaşdır. Buna görə də biz sonuncu şəxsə Anar'a apostrofəsi əlavə eləmişik. Mother, onların anası hər ikisinə aiddir. Buna görə də təkdə istifadə olunub. Və cümlənin xəbərdə bilirik ki, yəlik hal şəkilçisini sonraki isimlə uzlaşır. Buna görə də təkdə istifadə olunub. Bu doğru cümlədir. Bizə isə yanlışlar lazımdır. İkinci cümləyə baxaq. Alice and Anar's mother is in the room.
Əlinin və Anarın anası otaqdadır. Biz dedik ki, əgər bir şəxs və yaxud da bir əşya digər bir neçə şəxsə məxsusdursa, yəni ki, şəkildə sonuncu şəxs əlavə olunur. Burada Əli və Anarın hər ikisinə apostrof əlavə olunub. Yox, əgər tutaq ki, düşünək ki, Əli və Anar dostdursa, hər kəsin özünün anası olduğuna görə hər ikisinə aralıqda apostrof əlavə olunmalı idi. Bu doğrudur, lakin bu zaman ana sözü cəmdə olmalı idi, mothers şəklində. Çünki artıq ayrı-ayrı şəxslərin anasına söhbət getdiyinə görə burada iki an olmalı idi. Lakin burada tək bir ananı verib. Demək ki, bu cümləmiz yanlışdır. Bizə də yanlışlar lazımdır. Üçə baxaq. Ali and Anar's mothers are in the room. Əlinin və Anarın anaları otaqdadır. Bəli, Əlinin öz anası, Anarın öz anası var deyə hər ikisinin apostrofisi əlavə olunub. Ana sözü də cəmdə verilib. Çünki artıq iki şəxsin analarından söhbət getdiyinə görə cəmdə olmalıdır. Və cümləmizin xəbəri də yəni ki, şəkilsinin sonrakisindən uzlaşaraq cəmdə istifadə olunub. Bu doğru cümlədir. Dördüncü cümləmizə baxaq. Ali with Anar's mother is in the room. Əli Anarın anası ilə otaqdadır. Biz bilirik ki, mübtədanın tərkibində with varsa, biz xəbəri with-dən öncəki ilə uzlaşdırırıq. Ali burada tək olduğuna görə xəbərimiz də təkdə istifadə olunub, cümləmiz doğrudur. 5-ci cümləyə baxaq. Ali and Anar's mothers are in the room. Gördüyünüz kimi, yəlkəl şəkilsi sonuncu şəxs əlavə olunub. Demək ki, bir ana hər ikisinə aid olmalıdır. Bu zaman ana sözü cəmdə ola bilməz, çünki bir anadan söhbət gedir. Lakin burada ana yox, analar şəklində verildiyinə görə bu cümlə doğru cümlə deyil. Bizə də zaten yanlışlar lazım olduğuna görə biz seçirik 2-ci və 5-ci cümləni. Cavabımız olur B variantı. Keçək növbəti testdə. Choose the correct variant. Doğru variant seçməliyik. Yəni, altından xətt çəkilmiş sözləri doğru əvəzliklə əvəz etməliyik. The shepherd found the cattle at the end of the village yesterday. Çoban dünən malqaranı kəndin sonunda tapdı. The shepherd, çoban sözü təkdədir. Və cümlənin mübtədası olduğuna görə adlı halda bizə əvəzlik lazımdır. Şəxs əvəzliyi. Bağ variantlarımıza they variantı ilə başlayan D variantını atıram. Çünki shepherd sözü təkdədir. The cattle, malqara sözü bilirik ki, həmişə cəmdə olan isimdir. Və feildən sonra da bizə əvəzliyin obyekt alı lazımdır. Baxaq variantlarımıza A və B variantını atıram. Çünki ikinci səsə it əvəzliyi ilə verildiyinə görə bu onların təkdə olduğunu göstərir. Dediyim kimi, the cattle sözü, malqara sözü həmişə cəmdə olan söz olduğuna görə bizə cəmdə olan obyekt əvəzliyi lazımdır. D variantını zaten birinci səsinə görə atmışdıq, ikinci səsdə təkdə verilib. Əlimizdə qaldı C və Y variantı. Y variantını doğru cavab kimi götürə bilmərik. Çünki biz dedik ki, feildən sonra bizə obyekt adı lazımdır. Lakin Y variantında ikinci səsi zayıq adlı qaldı olan əvəzlikdir. Buna görə də cavabımız olacaq C variantı. The shepherd, yəni çoban sözünü he şəxs əvəzliyi ilə əvəz etdik. Adlı qaldı olan şəxs əvəzliyi ilə. The cattle cəmdə olduğuna görə və feildən sonra istifadə olunduğuna görə biz onu obyekt adı olan zəm əvəzliyi ilə əvəz etməliyik. Cavabımız olur C variantı. Keçək növbəti testdə. Choose the correct sentences with the noun in the genitive case. Yəni, yəlik halda olan isimlərin istifadə olunduğu cümlələri seçməyimizi istəyir. Cümlələrimizə nəzər salaq. Terms often invited to such meetings. Baxırıq, apostrofesdən sonra ismimiz yoxdur. Yəlik olması üçün bilirik ki, ismə ehtiyacımız var. Araya təyin edici kimi feili sifət və ya sifət girə bilər. Burada isə invited sözü feili sifətdir. Düzdür, keçmiş zaman feili sifətidir. Amma gördüyünüz kimi apostrofesdən sonra zaman zərfi var. Invited-dən sonra hər hansı bir ismimiz yoxdur ki, biz onu yəlik halı kimi qəbul edək. Plus da cümlənin başqa bir xəbəri yoxdur ki, apostrofesi yəlik halı kimi qəbul edə bilək. Tom is often invited to such meetings. Tom belə toplantılara tez-tez dəvət olunur. Burada məhcullar istifadə olunub. Apostrof is isə yəlik hal göstəricisi yox, to be-nin is formasının qısaltması kimi işlədilib. İkinci cümləyə baxaq. Kate's got a letter from her niece. Bilirik ki, apostrof S-dən sonra got gəlibsə, bu has got ifadəsidir. Malik olmaq mənasını verir. Demək ki, ikinci cümlədə doğru cavab deyil. John's already gone to his uncle's.
Bu cümlede gördüğünüz gibi iki apostrof esimiz var. Birinci apostrof s'ten sonra already zaman zarfı istifade olunub, bitmiş zaman göstəricisi olan və daha sonra feili sifət 2, yəni feilin üçüncü forması gəlib. Birinci hissədəki yer kal deyil, has gone ifadəsidir. Lakin cümləmizin sonunda to his uncles, Tom artıq dayısı gilə gedib. Bilirik ki, məkan mənasında istifadə olunanda qohumluq əlaqələri bildirən isimlərin sonunda və yaxud da mağaza, dükan bildirən isimlərin sonunda apostrofesi yerkəl şəkildə istifadə edirik və ondan sonraki isim ixtisar ola bilər. Yəni, to his uncle's house əvəzinə to his uncle's istifadə edə bilərik. Bu, yerkəldir. Buna görə də üçüncü cümləni doğru cavab kimi götürürük. Dördüncü cümləyə baxaq. The children's. Children bilirik ki, child sözünün cəmidir. Kökündən dəyişməklə cəmlənib. Biz onu cəm şəkildisi s əlavə edə bilmərik. Onun yerkəli apostrof s şəklində düzəlməli idi. Demək ki, dördüncü cümlə doğru cümlə deyil. Beşinci cümləyə baxsaq. Tomorrow they'll have dinner at Carol's. Dediyimiz kimi məkan ifadə edərkən biz ismi yerkəldən apostrof s-dən isimsizdə istifadə edə bilirik. Sabah onlar Carol-gildə yemək yeyəcəklər. Cavabımız olur 3 və 5 B variantı. Daha sonra 82-ci testə baxaq. Choose the correct pronouns. Doğru əvəzlikləri seçməliyik. If she doesn't want to buy pants, pants şalvar sözüdür. Bilirik ki, şalvar sözü simetrik cəhətdən kisədən ibarət olduğuna görə həmişə cəmdədir. Nöqtələrdən sonra cəmdə olan ismimiz varsa, biz B və D variantını seçə bilmərik. Çünki this təkdə olan işarə vəzliyidir. Ona görə birinci səsi cəm olan variantlar saxlayırıq. A, C, E variantı qalır əlimizdə. Və cümlənin ikinci səsində həmin pants şalvar sözünü biz cəmdə olan əvəzliklə əvəz etməliyik. Və feildən sonra da bilirik ki, adlı qal gələ bilməz. C variantını atırıq. Çünki ikinci səs it əvəzliyi verilib. It də bilirik ki, təkdədir. A variantı cavab ola bilməz. Çünki ikincisi də they adlı qalda olan əvəzlik verilib. Bizə isə feildən sonra obyekt halda olan əvəzlik lazımdır. Ona görə cavabımız olur E variantı. If she doesn't want to buy these pants, I'll buy them. Əgər o bu şalvarı almaq istəməsə, mən onu alacağam. Cavabımız olur E variantı. Növbəti testə baxaq. Choose the correct sentences. Doğru cümlələr seçməliyik. Both Julia and I am very happy to see you. Biz bilirik ki, mübtədanın tərkibində both and həm də bağlayıcısı varsa, xəbərimiz cəmdə olmalıdır. Lakin burada am təkdə istifadə olunub. Demək ki, bu cümlə doğru deyil. The news from Italy and England was very interesting. Əgər mübtədamız bir neçə sözdən ibarətsə, biz əsas tərəfli uzlaşdırmalıyıq xəbəri. Burada isə əsas tərəfimiz news, yəni xəbər sözüdür. Xəbər sözü də bilirik ki, salimiyan simdir. Salimiyan simlər də həmişə təkdə olur. Yəni, burada and bağlayıcısı bizi çaşdırmasın. Çünki bizim əsas tərəfimiz news sözüdür. İtaliya və İngiltərədən olan xəbər çox maraqlı idi. Xəbərlə uzlaşdırdığımıza görə, yəni news sözü ilə uzlaşdırdığımıza görə cümləmizin xəbəri də təkdə olmalıdır. Was da to be-nin təkdə olan keçmiş zaman formasıdır. İkinci cümlə doğrudur. Baxaq üçüncü cümləyə. All the porridge has already been eaten by them. Porridge sıyıq sözüdür. Bilirik ki, salmiyan simdir. Salmiyan simlər də təkdə olduğuna görə xəbəri də təkdə tələb edir. Has də təkdə olduğuna görə uzlaşma doğrudur. Dördüncü cümləyə baxsaq. The United Nations have its headquarters in New York. Birləşmiş Millətlərin New York'da baş qərargahı var. Lakin biz bilirik ki, bu tip ifadələr United Nations, the USA, the United Kingdom bir neçə sözdən ibarət olsa da bir məfhumu ifadə etdiyinə görə xəbəri üçüncü şəxsin təkində tələb edir. Lakin have üçüncü şəxsin təkində yox. Cəmdə olan xəbərdir. Ona görə də dördüncü cümlə doğru cavab ola bilməz. Beşinci cümləyə baxsaq. Chinese is complicated for me. Çin dili mənim üçün qəlizdir, Çin dili mənim üçün çətindir. Bilirik ki, dildən danışanda xəbərimiz üçüncü şəxsin təkində olmadı, lakin qarşıda z artıqlı olsaydı, biz bu zaman millətdən danışmış olacaqdıq və xəbər cəmdə tələb olunacaqdı. Lakin burada Çin dilindən söhbət getdiyinə görə xəbər üçüncü şəxsin təkində istifadə olunub. Cavabımız olur B variantı 2, 3, 5.
Daha sonra növbət testə baxaq. Choose the incorrect variant. Bizdən yanlış variantlar istəyir. Nöqtələrdən sonra roses, qızıl güllər sözü gəlib sayılan cəmsimdir. Bilirik ki, many sayılan cəmsimlərlə istifadə olunur. A lot of həm sayılan, həm də sayılmayanlarla istifadə olunur. Sayılan özündən sonra cəmdə istəyir. Demək ki, 2 və 3-ü atırıq. Bizə yanlış cavablar lazımdır. Doğru cavablar atırıq. Only a few, only-dən sonra ya a little, ya da a few istifadə edə bilərik. A few özündən sonra sayılan cəmsim istəyir. Roses də zaten sayılan cəmsimdir. Demək ki, 4-cü də cavab deyil, çünki o da doğru variantdır. Bizə yanlış variantlar lazımdır. Götürəcək biri so much, çünki much özündən sonra sayılmayan cəmsim istəyir. Only a little variantını götürürük, çünki a little özündən sonra sayılmayan cəmsim istəyir. Only few variantını götürürük, çünki dediyimiz kimi only-dən sonra ya a little ya da a few istifadə oluna bilər. Bizə yanlış cavablar lazım olduğuna görə cavabımız olur C variantı. 1, 5, 6. Növbəti testimizə baxaq. Choose a correct pronouns. Doğru vəzliklər seçməliyik. Kate and I washed all of the plates. Kate və mən bütün qabları keçən gecə yuduq. Kate və mən iki nəfərdən söhbət getdiyinə görə cəmdə olan qayçı vəzi lazımdır. Və I, yəni mən şəxs vəziyinə istifadə olunduğuna görə bizə biz özümüz mənasını verən qayçı vəzi lazımdır. O da ourselves olacaq. Cavabımız ya B ya da D variantıdır. İkinci cümləyə nəzər salsaq, Jack and his cousins. Jack və onun kuzənləri, yəni əmis uşaqları, dayısı uşaqları və s. Bir-birlərini yaxşı tanıyır. Bildiyimiz kimi 3 və daha çox şəxsdən danışanda one another qarşılıq əvəzliyindən istifadə edirik. Burada da Jack və onun kuzənləri olduğuna görə 3 və daha çox şəxsdən söhbət gedir. Each other istifadə edə bilmərik, çünki each other 2 şəxsdən söhbət gedərkən istifadə olunur. Cavabımız olur D variantı. Keçək oxu mətnimizə. Mətnimizi oxuyub, növbəti 5 testdə cavab verməliyik. Əvvəlcə mətnimizi oxuyaq, tərcümə edək. Many people enjoy a cup of coffee, but few people know the story of coffee and how it's produced. Çoxlu insanlar bir fincan kofedən zövq alır, lakin az insan kofenin tarixini və necə istehsal olunduğunu bilir. Research shows that as many as a third of the world's population are coffee drinkers. Araşdırma göstərir ki, dünya əhalisinin 3-də 1-i kofe içənlərdir. Some people enjoy drinking coffee for its rich smell and taste. Bəzi insanlar kofe içməkdən onun zəngin qoxusuna və dadına görə zövq alırlar. Others like the awakening effect of caffeine, a chemical in coffee. Digərləri isə kofenin tərkibində olan kimyəvi maddə kafeinin oyaq saxlama təsirini xoşlayır. Coffee trees are native to Eastern Africa and areas of the Arabian Peninsula. Yəni kofenin vətəni Şərqi Afrika və Ərəbistan yarımadasının əraziləridir. Coffee was first grown and traded in the 15th century. Kofe ilk dəfə 15-ci əsrdə yetişdirilib və ticarəti edilib. By the 17th century, coffee had been introduced to Europe. 17-ci əsrə qədər kofe Avropaya təqdim olunub. Today, Brazil is the largest producer of coffee in the world. Bugün Braziliya dünyada kofenin ən böyük istehsalçısıdır. Coffee trees can grow up to 9 meters high, but they are cut short for production. Kofe ağacları 9 metrə qədər böyüyə bilir. Lakin onlar istehsal üçün qısa kəsilir. These trees have shiny dark green leaves that grow on opposite sides of each other on a stem. Bu ağacların gövdəsinin üstündə bir-birinə əks tərəflərdə yetişən tünd yaşıl parlaq yarpaqları var. The plant produces a fruit that's called coffee cherry. Bitki kofe gilanarı adlanan meyvə istehsal edir. Inside the fruits are the green coffee beans.
Meyvelerin içinde yaşıl kofi denecekleri olur. After these beans roasted at high temperatures, they are ready to be made into a drink. Bu denecekler yüksek temperatürde kavrulduktan sonra içkinin düzeltilmesi için hazır olur. One popular story about the discovery of coffee long ago is about Caldy, a goatkeeper. Kofinin keşfiyle bağlı meşhur olan bir hikaye keçi saklayan Caldy hakkındadır. Caldy was looking after his goats in the highlands of Ethiopia, where coffee trees have grown for centuries. Caldy, asırlar boyunca kofi ağaçlarının yetiştiği Ethiopia yaylalarında öz keçilerine bakırdı. He noticed that they became very excited and active after eating small fruits from a tree. O gördü ki onlar ağaçtan küçük meyveleri yedikten sonra daha heyecanlı ve aktif olurlar. Caldy reported this discovery to a group of religious workers. Caldy bu keşfi dindarlara, yani dini şəxslərə məruzə etdi, onlara danışdı. Once they made a drink out of the fruit, the religious workers realized they could stay awake for long hours of prayer. Meyvədən içki hazırladıqdan sonra dindar işçilər başa düşdülər ki, onlar ibadət etmək üçün daha uzun müddət, daha uzun saatlar oyaq qala bilirlər. This knowledge about coffee soon spread all over the world. Kofe haqqında olan bu məlumat tezliklə bütün dünyaya yayıldı. İndi isə keçək oxu mətnimizlə bağlı olan test tapşırıqlarına. Choose the incorrect variant according to the text. Tekstə görə yanlış variant seçməliyik. Only a few people know the story of coffee. Çox az insan kofenin hikayəsi bilirdi. Bəli, tekstimizdə də few people know deyilmişdi. Bilirik ki, few only a few ifadəsinə bərabər olduğuna görə demək ki, bu cümləmiz doğrudur. Bizə isə yanlış cavab lazımdır. The beans were boiled in order to be made into a drink. Denecekler içki hazırlanması için kaynadılırdı deyir, ama biz bilirik ki denecekler içki hazırlanması için kaynadılmır, kovrulur. Orada roasted verilmişti, burada ise boiled verilib. Demek ki B variantı bize lazım olan cevaptı, çünkü bize yanlış cevap lazım idi. Diğer variantlarımıza da nəzər salaq. Drinking coffee hardly make people fall asleep. Kofe içmek insanları yuxuya gitmeye məcbur etmir. Bəli, kofe insanları oyaq saxlayır. D variantına baksaq, up to 17th century coffee had been introduced to Europe. 17. əsrə qədər kofe Avropaya təqdim olunmuşdu. Bəli, orada da by the 17th century verilmişdi. Coffee has rich smell and taste. Kofenin zəngin qoxusu və dadı var. Bəli, doğrudur və deyilirdi ki, insanlar onun zəngin qoxusunu və dadına görə içməyə xoşlayırlar. Bizə isə yanlış cavab lazım olduğuna görə cavabımız olur B variantı. Növbəti testimizə nəzər salaq. Which question has no answer in the text? Hansı sualın bir tekstdə cavabı yox idi. How many beans are there inside coffee cherries? Kofe gilanarlarının içində neçə dənəcik var idi? Bəli, bu sualımızın cavabı yox idi. Orada dənəciklər olduğu qeyd olunmuşdu, amma onun sayını biz bilmirik. Cavabımız olacaq A variantı. B-yə baxsaq, why do people love drinking coffee? Niyə insanlar kofe içməyi xoşlayır? Bunun artıq birinci səbəbini bilirik. Zəngin qoxusuna, dadına görə, oyaq saxlama effektinə görə bu haqda bizə məlumat verilib tekstdə. What's caffeine? Kafein nədir? Bəli, kafein kofein içində olan kimyəvi maddədir. Bu haqda da məlumatımız var. What's the color of the leaves of coffee trees? Kofe ağaclarının, yarpaqlarının rəngi nə rəngi idi? Bunu da artıq bilirik. Dark green, yəni tünd yaşıl verilmişdi. Shiny dark green, parlaq tünd yaşıl. When was coffee first grown? İlk dəfə kofe nə zaman yetişdirilib? Bildiyimiz kimi 15-ci əsrdə yetişdirilib. Verilən sualların hər birinin cavabını bildik. Bircə A variantının cavabından başqa.
Testimizin şartında da bizden hansı sualın cevabının tekste olmadığı soruşulurdu. Cevabımız olur A variantı. Növbəti testə keçsək. The underlined word they in the passage refers to. Tekstdə altında xətt çəkilmiş they əvəzliyi nəyi ifadə edirdi, nəyi əvəz edirdi soruşur bizdən. Tekstimizə geri qayıtsaq. Təkrar nəzər salsaq, həmin gördüyünüz kimi sonuncu abzasda zayı əvəzliyinin altından xətt çəkilib. Burada Kaldin hekayəsindən danışılırdı. Deyilirdi ki, o keçilərinə Etiyopiya yaylılarında baxır və deyir, o gördü ki, onlar ağacın meyvəsini yedikdən sonra daha həyəcanlı və fəal olublar. Onlar deyərkən burada keçilər nəzərdə tutulur. Çünki Kaldivə onun keçilərindən danışılırdı burada. Demək ki, variantımız olacaq Y variantı goats. Növbət testimizə baxaq. Choose a correct variant according to text. Textə görə doğru variant seçməliyik. Approximately the half of the world's population enjoy drinking coffee. Təxminən deyir, dünya əhalisinin yarısı kofe içməkdən zövq alır. Amma orada yarısı yox, üçdə biri deyilirdi. The third verilmişdi bizə. B variantdan baxsaq. Kaldi, a goat keeper noticed that his goats became very exhausted after eating small fruits from a coffee tree. Deyir, Kaldi keçi saxlayan gördü ki, onun keçiləri kofe ağacının meyvələrini yedikdən sonra çox yorğun olurlar. Əksinə orada isə deyirdi ki, excited and active, daha həyəcanlı və fəal olurlar. Demək ki, bu da bizim cavabımız ola bilməz. Bizə doğru cavab lazımdır. Today a country in South America is the largest producer of coffee in the world. Bugün dünyada, Cənubi Amerikada bir ölkə kofenin ən böyük istehsalçısıdır. Bəli, tekstimizdə də Braziliya deyildiyinə görə məlum məsələ Braziliya Cənubi Amerikadadır. Cavabımız elə bu olacaq. Yenə də digər variantlara baxaq. Coffee cherries were roasted in a very low temperature. Kofe gilənarları çox aşağı temperaturda qovrulurdu. Amma orada deyirdi in a very high temperature. Orada isə yüksək temperaturda qovrulduğu deyilirdi. Sonuncu variantımıza baxsaq. In Ethiopia, coffee trees have grown recently. Efiopiyada kofe ağacları bu yaxınlarda, yaxın zamanlarda yetişib. Amma biz bilirik ki, hələ keçmiş zamanlarda, əsrlər öncə Efiopiyada kofe ağacları yetişib. Ona görə də cavabımız olur C variantı, çünki bizdən doğru cavabı istəyirdi. İndi isə mətnimizlə bağlı sonuncu test tapşırığımıza baxaq. Choose the correct definition of the word stem, yəni kök sözünün, yəni gövdə kök sözünün doğru tərifini istəyir bizdən. A variantında a flatter structure of higher plant typically green and blade-like. Deyir, əsasən yaşıl və yarpağa bənzər olan bitkinin hamar hissəsi, hündür bitkinin hamar hissəsi xeyir. B variantında a piece of grassland, especially one used for hay. Əsasən saman kimi, xüsusilə daha doğrusu saman kimi istifadə olunan otlaq. Xeyr, bu da cavab ola bilməz. C variantdan baxsaq, the sweet and fleshy product of a tree, ağacın şirin və ətli məhsulu, bu da meyvənin tərifidir. Məlum məsələ, cavab ola bilməz. D variantında the main body or stalk of a plant or shrub, bitkinin və kolun əsas hissəsi və ya saplağı. Bəli, cavabımız elə budur. Bizə kök, gövdə sözünün tərifi lazım idi. E variantına da nəzər salaq, a part of a tree which grows out of from the trunk or from a bough. Bitkinin gövdəsindən, kökündən, budağından kənara çıxan, kənara doğru böyüyən hissəsi bitkinin, ağacın daha doğrusu. Xeyr, bu da cavab ola bilməz. Bizim cavabımız bitkinin və yaxud da kolun əsas hissəsi, saplağı sözü, yəni kökü, gövdəsi sözü idi. O da D variantıdır. İndi isə keçək dinləmə mətnimizdə tanış olaq. İmtahanda sizin üçün səsləndirilən listening materialı ilə tanış olaq. The pomegranate is the king of fruit in the east. Nar şərqdə meyvələrin kralıdır. It's a symbol of strong health and prosperity. O, güclü sağlamlığın və firavanlığın rəmzidir. The pomegranate is one of the most favorite fruits of Azerbaijanians who have cultivated it for centuries. Nar onu əsrlər boyunca yetişdirən Azərbaycanlıların ən sevimli meyvələrindən biridir.
The center of its production is Göyçay. Onun istehsal mərkəzi Göyçaydır. Göyçay pomegranates have gained international fame and become a synonym of the true Azerbaijani pomegranates. Göyçay narları dünyaca, yəni beynəlxalq şöhrət qazanıb və əsl Azərbaycan narı sözünün sinonimində çevrilib. The secret of their good taste is in the unique microclimate which you can't see anywhere else in the world. Onun gözəl dadının sirri, sizin dünyanın heç birində görə bilməyəcəyiniz təkrar olunmaz mikro iqlim şəraitidir. Since 2006, the people of Göyçay have held the Pomegranate Festival in October. 2006-cı ildən bəri Göyçay əhalisi oktyabrda nar festivalı keçirib. It's a cultural festival of the harvesting time. Bu, məhsul yığımı zamanının mədəni festivalıdır. At the festival you can see all kinds of pomegranates and the products made of them. Festivalda siz narın bütün növlərini və ondan hazırlanan məhsulları görə bilərsiniz. There are also several competitions such as the biggest pomegranate or pomegranate eating competition. Orada həmçinin ən böyük nar və nar yemə yarışması kimi bir neçə yarışmalar keçirilir. Young athletes' performances and a parade with traditional Azerbaijani dances and music take place in the center of the town. Gənc atletlərin ifaları və milli Azərbaycan rəqsləri və musiqisinin paradı şəhərin mərkəzində keçirilir. About 7,000 people visit the festival every year. Təxminən 7000 insan hər il bu festivala baş çəkir. İndi isə dinləmə mətnimizdə bağlı suallara nəzər salaq. What's the passage mainly about? Mətin nə haqqındaydı? Azerbaijan's climate. Azərbaycanın iqlimi. Xeyr. The trade of pomegranate. Nar ticarəti. Xeyr. Exporting pomegranate abroad. Narın xaricə ixracı. Xeyr. The ways of planting pomegranate. Nar yetişdirməyin üsulları. Xeyr. The great festival. Bəli, burada nar festivalından danışırdı. Yəni, ən məşhur, ən yaxşı festivaldan danışılırdı. Cavabımız olur Y variantı. Ən böyük festival. Digər sualımıza nəzər salsaq. Which statements are true according to passage? Hansı fikirlər tekstimizə görə doğrudur? Pomegranate is a symbol of strength and wealth. Nar güclülüyün və varlılığın rəmzidir. Orada isə deyilirdi ki, health and prosperity, yəni sağlamlıq və firavanlığın. Ona görə birinci cümlə cavabımız ola bilməz. Several competitions are held in the Pomegranate Festival. Nar festivalında bir neçə yarışmalar keçirilirdi. Bəli, doğrudur. İkinci cümləni götürürük. The secret of the good taste of pomegranates in Göyçay is hidden in the way of planting them. Göyçayda yetişdirilən narın yaxşı dadının, gözəl dadının sirri onu yetişdirmə üsulunda gizlədilib. Xeyr, dediyimiz kimi bu iqlim şəraiti ilə bağlıydı. Demək ki, üçüncü cümlədə cavab ola bilməz. Azerbaijanians have been cultivating pomegranate for centuries. Azərbaycanlılar əsrlərdir ki, nar yetişdirirlər. Bəli, bu da doğru cavabdır. Cavabımız olur D variantı 2 və 4. Daha sonra 93-cü testimizə nəzər salaq. Complete the sentence. Cümləni tamamlamalıyıq. Since 2006, the people of Göyçay, 2006-cı ildən bəri Göyçay əhalisi have been cultivating pomegranates in a new area. Narı yeni ərazidə yetişdirirlər. Xeyr, belə bir məlumat verilməyib. Have gained strong health.
güclü sağlamlıq kazanıblar. Xeyr, belə bir şey deyilməyib. Have been celebrating the pomegranate festival in autumn. Bəli, 2006-cı ildən bəri onlar payızda, yəni oktyabr ayında qeyd olunmuşdur. Bu da payız deməkdir. Payızda nar festivalı keçirirdilər. Doğru cavabımız elə budur. Have revealed the secret of cultivating good pomegranates. Dür, onlar yaxşı nar yetişdirməyin üsulunu müəyyənləşdiriblər. Xeyr. Have had unique climate. Təkrar olunmaz, əvəzsiz iqlimlər var. Xeyr, cavabımız olur C variantı. Festivallar keçirməyə başlayıblar. 94-cü testə baxsaq. What's not mentioned in the passage? Hansıdır tekstdə verilməyib? The date of the pomegranate festival. Nar festivalının vaxtı, bəli, payızda, oktyabr ayında bunu bilirik. The number of the people who visit festival every year. Hər il festivala baş çəkən insanların sayı, bəli, bilirik, 7000 insan təxminən. The secret of Göyçay pomegranates. Göyçay narının sirri, bu da dedik ki, iqlim şəraiti ilə bağlıdır. The name of the competition that take place in the festival. Festivalda keçirilən yarışmaların adı, bunu da bilirik. Ən böyük nar yarışması var idi, nar yemə yarışması var idi. Və Y variantı, the size of the biggest pomegranate, ən böyük narın ölçüsü. Bəli, bu haqda bizim məlumatımız yoxdur. Tekstdə bu haqda məlumat verilməyib. Cavabımız olur Y variantı. Və dinləmə mətninə bağlı sonuncu testimizə baxaq. Which of the following words best fits to the definition below? Aşağıda verilən tərif sözlərdən hansına daha çox uyğun gəlir? Being the only one and very special of its kind. Tək olmaq və növünün xüsusisi olmaq. Bu da təkrar olunmaz sözüdür, əvəzsiz sözüdür, yeganə sözüdür. O da olur unique Y variantı. A variantında stroke güclü, B variantında prosperity, firavanlıq, C variantında traditional, ənənəvi, favorite D variantında sevimli mənasını verir. Bizə lazım olan variant isə Y variantı unique sözüdür. İndi isə açıq suallarımızla tanış olaq. Choose the correct variants. Doğru variantlar seçməliyik. 3 kilometers distance. Bu yanlışdır, çünki birdən böyük rəqəmlərdən sonra gələn isimlərimiz bilirik ki, cəmdə gəlməlidir. Burada isə kilometr təkdə verilib, apostrofesdən onu yerik alını almışıq. 2-yə baxsaq, several hours jogging, bir neçə saatlıq qaçış. Bu doğrudur. Several özündən sonra sayılan cəm simstir, hours cəmdədir və cəmdə olduğuna görə cəmdə SES şəkildisi qəbul edən isimlərimizin yerik alı bilirik ki, təkcə apostrof vasitəsində düzəlir. Ona görə burada tək apostrofdan istifadə olunub. 2 doğru cavabdır. A few days voyage. Bir neçə günlük dəniz səyahəti. A few özündən sonra sayılan cəm simstir. Amma day burada təkdə verilib. Days cəmdə olub, sonra apostrof qoyulmalı idi. 4-də baxsaq. Another parts of body. Another özündən sonra sayılan tək simstir. Burada parts cəmdə verilib. Ona görə 4-də cavab ola bilməz. Zeus days news. Zeus özündən sonra sayılan cəm simstir. Deis burada cəmdədir. Cəmdə olduğuna görə yəni apostrofla düzəltmişik. Ondan sonra da new sözü istifadə olunub. Doğrudur. Cavabımız olacaq 2 və 5. 97-ci testə baxaq. Choose the wrong sentences. Yanlış cümlələri seçməyimizi istəyir. Using too much coffee and tea is harmful for your health. Həddindən çox kofi və çay istifadə etmək sizin sağlamlığınıza zərərdir. Bilirik ki, cümlə mübtədası gerundsa xəbər təkdə olacaq. Using ilə uzlaşdırırıq xəbərimizi is şəklində istifadə olunub. Bu doğru cümlədir. Bizə isə yanlış lazımdır. Those who live in our neighborhood is very friendly. Deyir, bizim qonşuluğumuzda yaşayan insanlar, nəzərdə tutur, yaşayanlar çox mehribandır. Burada mübtədamız Zeus olduğuna görə xəbərimiz live cəmdə verilib. Bu isə doğrudur, lakin cümlənin sonunda ikinci xəbərimiz is verilib. Burada isə are olmalı idi, uzlaşma pozulub. Yanlış variant bizə lazım olduğuna görə ikinci cavab olaraq götürürük. To exercise in the mornings are very useful. Səhərlər idman etmək çox faydalıdır. Demiş ki, cümləmizin mübtədası bir neçə sözdən ibarətsə, biz mübtədamız olaraq əsas tərəfi götürürük, xəbəri əsas sözünü uzlaşdırırıq. Burada isə səhərlər idman etmək, yəni cümləmizin mübtədası məstərdir. Məstər mübtədası xəbər üçün şəxsin təkində tələb edilir. Burada isə ar cəmdə verilib. Bu da yanlış cümlədir. 2 və 3-ü götürürük elə ki cavab kimi. The police in this street are looking for the murderers. Bu küçədəki polislər qatilləri axtarır.
Polis sözü bilirik ki, həmişə cəmdədir. Cümləmizin də burada mübtədasının söz birləşməsində ifadə olunduğuna görə biz əsas tərəf mübtəda olaraq götürürük. Yəni, polislərdir bizim mübtədamız, xəbərimizdə ona uyğun şəkildə ar verilib. Bu doğru cümlədir. The information in today's papers were really ridiculous. Bugünün qəzetlərindəki məlumat həqiqətən gülməli idi, gülünc idi. Yenə əsas tərəfini uzlaşdırmalıyıq. Əsas tərəfimiz information, informasiya, məlumat sözüdür. O da bilirik ki, sayılmayan simdir, çünki şəxsin təkindədir. Xəbər təkdə istəyir, lakin were isə cəmdə verilib. Demək ki, uzlaşma pozulub. Bizə də yanlış cavablar lazım olduğuna görə 2, 3 və 5-ci cümləni götürürük. Daha sonra 98-ci testimizə baxaq. Choose the correct variants. Doğru variantları seçməliyik. If you want to buy a book, əgər siz kitab almaq istəyirsinizsə, nöqtələrdən sonra gördüyünüz kimi advisable, məsləhətli sözü verilib sifətdə. Demək ki, bizim it is, to be ehtiyacımız var. Buna görə də birinci C-yə gedəcək C variantı. It is advisable, məsləhətdir ki, to look at, nöqtələrdən sonra ismimiz var, mündəricat sözü. Demək ki, bizim yiyəlik əvəzliyinə ehtiyacımız var. Bu kitab sözü də təkdə olduğuna görə, onun yiyəlik forması B variantındakı its olacaq. Its contents before getting, feildən sonra da bizim obyekt ala ehtiyacımız var. Burada gidəcək A variantı before getting it. If you want to buy a book, it's advisable to look at its contents before getting it. Əgərdir kitab almaq istəyirsinizsə, məsləhətdir ki, onu almazdan əvvəl mündəricatına baxasınız. 1-sə, 2-b, 3-isə A. Daha sonra 99-cu testimizə baxaq. Choose the correct sentences, doğru cümlələr seçməliyik. My brother-in-law's house is very big. Mənim qaynımın evi çox böyükdür. Bilirik ki, tərkibində sözünü olan mürəkkəb isimlərin də yiyəlik halı ismin sonuna apostrof s əlavə etməklə düzəlir. Burada da apostrof s əlavə olunub. Cümlənin xəbəri də yiyəlik hal şəkilçisindən sonrakı isimlə house-la uzlaşıb, house təkdə, is təkdə cümləmizdə heç bir yanlışlıq yoxdur. My brother-in-law's houses are very big. Mənim qaynılarımın evləri çox böyükdür. Tərkibində sözün olan ismin cəmini düzəltmək üçün cəm şəkilçisi S sözündən əvvələ, yəni sözün əsas hissəsinə əlavə olunur. Yəlik halını düzəltmək istəyirsə, bildiyimiz kimi sözün sonuna apostrof s əlavə edirik. Hər ikisini əlavə edəcək isə cəm şəkilçisini öz yerinə, yəni sözündən əvvələ, yəlik hal şəkilçisini də sözün sonuna apostrof s şəklində əlavə etməliyik. İkinci cümləmizdə də bu şəkildə verilib. Və cümlənin xəbəri də yəlik hal şəkilçisinin sonrakı isimlə uzlaşıb, houses cəmdə, are cəmdə. 1 və 2-ni doğru cavab kimi götürürük. 3-ə baxsaq. My brothers-in-laws. Gördüyünüz kimi yəlik hal şəkilçisi s apostrof şəklində verilib, amma biz dedik ki, apostrof s olmalıdır. 4-ə baxsaq. My brother-in-laws yenə eyni səhv s apostrof şəklində verilib. 5-ci cümləyə baxsaq. My brothers-in-laws. Bu sözdə heç bir yanlışlıq yoxdur. Cəm şəkilçisi yerində, yəlik hal şəkilçisi yerində. Amma cümlənin xəbəri mübtəda ilə uzlaşmır. Biz dedik ki, xəbər yəlik hal şəkilçisindən sonrakı ilə uzlaşır. Houses cəmdə, is təkdə uzlaşma pozulub. Və sonuncu cümləyə baxsaq. My brothers-in-law's house is very big. Gördüyünüz kimi, cəm şəkilçisi ilə yəlik hal şəkilçisinin yerləri yanlış istifadə olunub. Cavabımız olur 1 və 2. Və sonuncu 100-cü testimizə baxaq. Choose a correct variant. Bizdən doğru variantlar istəyir. Mr. Aliyev's car. Cənab Aliyevin maşını. Doğrudur. Xanım, cənab bu tipli sözlərdən sonra ad soyad istifadə edə bilərik. Və onun yəlik halını düzəltmək üçün apostrof s-dən istifadə edirik. İkinciyə baxsaq. The Aliyev's car. Biz bilirik ki, z artıqlından sonra ad soyad cəmdə gəlib bütün ailəni bildirməlidir və onun yəlik halı təkcə apostrofla düzəlməlidir. Burada isə cəm şəkilçisindən sonra apostrof s əlavə olunub, doğru cavab ola bilməz. The Aliyev's car. Üçüncü variant doğrudur. Z artıqlından sonra soyad cəmdə gəlib bütün ailəni ifadə edir. Apostrofla da yəlik halını almışıq. Aliyevlərin maşını. 1 və 3 doğru cavabdır. 4-ə baxsaq. Mr. Aliyev's car, cənab Aliyevlərin deyə bilmərik. Çünki cənab, xanım bu tipli sözlərdən sonra ad soyad təkdə gəlib bir şəxs ifadə etməlidir. Apostrof s olmalıydı. 5-ciyə baxsaq, the Aliyev's car, dedik ki, z artıqlından sonra ad soyad cəmdə gəlib bütün ailəni bildirməlidir. Lakin burada təkdə istifadə olunub. Demək ki, doğru cavabımız olur 1 və 3.
Belə, 1 noyabr 2020-ci il tarixində keçirilmiş onlayn sınaq imtahanımızın ingilis dili fənni ilə bağlı suallarının izahı bu qədər. Hər kəsə uğurlar.